Prezident İlham Əliyev Valdai Beynəlxalq Diskussiya Klubundakı çıxışında Ermənistanın baş naziri Nikol Paşinyanın avqustda səsləndirdiyi sərsəm bəyanata əsaslı məntiqli cavab verdi. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev Reala Prezident İlham Əliyevin çıxışını şərh edərkən bildirdi. Qeyd etmək lazımdır ki, Valdai Forumu ümumiyyətlə beynəlxalq münasibətlərin aktual məsələlərinin müzakirə olunduğu ən vacib platformalardan biridir. Və burada dövlət başçıları, hökumət başçıları, beynəlxalq təşkilatların tənzimçiləri və ciddi akademik mərkəzlərin və elmi tədqiqat mərkəzlərinin nümayəndələri iştirak edərək beynəlxalq gündəlikdə duran məsələlər barəsində geniş və hərtərəfli müzakirə aparırlar və müxtəlif tövsiyələrini hazırlayırlar. Və Rusiya Prezidenti Vladimir Putinin dəvəti əsasında da dövlətimizin başçısı bu forumda iştirak edirdi və forumun sonuncu sessiyası məhz dövlət başçılarının iştirakı ilə olmuşdur ki, burada da Azərbaycan Respublikasının Prezidenti Vladimir Putin, Qazaxıstan Prezidenti, Yordaniya Kralı və Filippinin Prezidenti iştirak edirdilər. Dövlətimizin başçı tərəfindən çox əhatəli və fundamental əsaslı bir çıxış təqdim olundu və ölkəmizin beynəlxalq gündəlikdə duran məsələlər, ölkəmizin narahat edən məsələlərlə əlaqədar, o cümlədən də Azərbaycanın unikal sosial-iqtisadi inkişaf modeli və siyasi inkişafı ilə əlaqədar məsələlər auditoriyanın diqqətinə çatdırıldı. Burada ilk növbədə mən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar olan məqamı qeyd etmək istərdim. Bildiyimiz kimi, bu ilin avqust ayında Ermənistanın baş naziri Azərbaycan işğal olunmuş Xankəndi şəhərində onların zaman Qarabağ Ermənistandır deyə tamamilə sərsəm cəfəng bir açıqlama ilə çıxış etmişdir. Dövlətimizin başçısı tam təmkinlə, məntiqlə və həmişə də olduğu kimi və mötəbər bir tribunadan Ermənistanın rəhbərliyinin bu sərsəm açıqlamasına tam əsaslı şəkildə cavabını çatdırdı və bu da ondan ibarət idi ki, Dağlıq Qarabağ Azərbaycandır və Nida şəhərəsi. Və bununla da bəs beynəlxalq auditoriyanın qarşısında, mötəbər elmi tədqiqat mərkəzlərinin qarşısında Azərbaycan Respublikasının qətiyyətli prinsipal mövqeyi bir daha da beynəlxalq ictimaiyyətin diqqətinə çatdırıldı və Paşinyan kimlərinin populizm, sərsəm, cəfəngiyyət kimi açıqlamalarından fərqli olaraq birmənalı şəkildə bu mövqe beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılmış oldu. Və eyni zamanda dövlətimizin başçısı Paşinyanın Ermənistan münaqişənin həlli Ermənistana, Azərbaycana və güya Dağlıq Qarabağ xalqına məqbul olan bir formada həll edilməlidir kimi açıqlamasını da şərh edərək onu da çox açıq bir şəkildə və tam əsaslı bir şəkildə qeyd etdi ki, Dağlıq Qarabağın xalqı deyəcək bir anlayışı yoxdur. Dağlıq Qarabağın əhalisi var və bu əhali də bərabər hüquqlara malik olan erməni və azərbaycanlı əhalilərdən ibarətdir və münaqişənin həlli formuluna gəldikdə isə dövlətimizin başçısı qeyd etdi ki, münaqişənin həlli yalnız Azərbaycan Respublikasının ərazi bütövlüyü çərçivəsində mövcuddur. Bununla da dövlətimizin başçısı, yəni Ermənistanın bu kimi sərsəm açıqlamaları ilə bərabər bəzi ölkəmiz içərisində olan təəssüf ki, bəzi qara qruhçu qüvvələrin də elə cavabını vermiş oldu. Çünki bəzi qara qruhçu qüvvələr də Ermənistanın rəhbərliyinin verdiyi açıqlamalardan bir qədər həvəslənərək bu mövzunun müxtəlif formada başa düşdükləri, düşmədikləri bir halda başqa bir formalarda təfsir etməyə çalışırdılar. Yəni, bir daha da ona getmək istərdim ki, Valdai Forumu kimi çox mötəbər bir tribunadan ölkəmizin mövqeyi səsləndirildi. Bununla bərabər dövlətimizin başçısı, deməli, beynəlxalq gündəlikdə duran məsələlər kontekstində BMT institutları və xüsusən də BMT Təhlükəsizlik Şurasının münaqişə ilə əlaqədar qəbul etdiyi qətnamələri və qətnamələrin icra olunmaması mexanizmi ilə əlaqədar məsələləri də gündəmə gətirərək Təhlükəsizlik Şurasının effektivliyinə də toxunmuş oldu. Həmçinin Azərbaycanın əldə etdiyi nailiyyətləri, ölkəmizdə sosial-iqtisadi sahədə görülən fundamental işlər, MDB dövlətləri içərisində ən öncül sıraya gəlməsi, həmçinin də Rusiya ilə Azərbaycan arasındakı olan əlaqələr barəsində ətraflı danışdı və Azərbaycanla Rusiya arasında strateji tərəfdaşlıq münasibətləri hər tərəfli şəkildə inkişaf edir və bu əlaqələrin inkişafında xüsusilə Prezident İlham Əliyev ilə Vladimir Putin arasındakı olan dostluq, onlar arasındakı təmaslar xüsusilə qeyd edilməlidir və onlar arasındakı olan bu dialoqda əlaqələrimizin köklü və fundamental şəkildə inkişafı üçün münbit bir zəmin yaradır və bu əlaqələri irəliyə doğru aparır.